Azərbaycanın boks üzrə qadınlardan ibarət milli komandasının üzvü Məryəm Cəbrayılovanın cinayət işi üzrə məhkəmə iclası başlayıb. Big Az xəbər verir ki, Səbail rayon məhkəməsinin hakimi Ağamalı Qafarovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib. Məhkəmənin baxış iclası sentyabrın 5-nə təyin edilib. Qeyd edək ki, iş üzrə zərər çəkmiş qismində tanınan Günay Zeynalova daha əvvəl mətbuata açıqlamasında bildirib ki, avtomobilə Xaqani bağı istiqamətində hərəkət edərkən əks yoldan daxil olan Məryəm Cəbrayılovanın da içərisində olduğu avtomobil onun qarşısını kəsib və yolu bağlayıb. Günay Zeynalova etirazını bildirdikdə isə avtomobildən düşən Məryəm Cəbrayılova ona hücum edib, pəncərədən əlini uzadıb, üzünə yumruq vurub. Hətta yenicə əməliyyat olsa da onun yarasının üstünə zərbələr endirib. Məryəm Cəbrayılova açıqlamasında yaşananların Günay Zeynalova tərəfindən şişirdildiyini və həmin qadına əl qaldırmadığını deyib. Daha sonra Günay Zeynalova hüquq mühafizə orqanlarına müraciət edib. Məryəm Cəbrayılova barəsində Cinayət Məcəlləsinin 221.1-ci xuliqanlıq, yəni ictimai qaydanı kobud surətdə pozan maddəsi ilə ittiham irəli sürülüb.